Sən sənətin düzgün sənət verir, təqdim eləmiyirsən. Sənət deliktiv. Apar bəlimdən cənab başçıya vermişəm. Ədabiyevə. Daşkıran rayon icra başçısına. Vermişəm deliktivdir. Deyirəm ki, şey bələdiyyənizə vermişəm sənin verdiyin sərəncamı. Onun da deliktivdir. Gedir axtarır, nəmi? O bilsən nəyin gününə düşüb. Bu bilsən nəyin gününə düşüb. Adamı şeyləri balaca uşağı böyük alladan kimi aha xoxan apardı. Başı bəlalı məmur Ermənistan bayrağı əvəzinə Kolumbiya bayrağını təhqir edən, korona testinin pozitiv çıxmasının nə demək olduğunu bilməyən, deputat olduğu dönəmdə Ramiz Mehdiyevlə atışan, buna görə də deputatlıqdan uzaqlaşdırılıb daşkəsənə yola salınan icra başçısı. Yəqin ki, söhbətin kimdən getdiyini bildiniz. Əhəd Abiyev. Bu dəfə mülklərini siyasi yayılan və DTX tərəfindən həbs olunacağı gözlənilən icra başçısı Əhəd Abiyev hələ ötən il Masallıda varidatının olduğu söz söhbətinə münasibət bildirmişdi. Stat. Mən 2011-ci ildən bütün günü Daşkəsəndəyəm. Rayondan nə vaxt çıxdım ki, gedib Masallıda o qədər mal mülk ala biləm. Mənim o qədər vaxtım ardadır. Buna görə də mən Baş Prokurora, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyevə müraciət etmişəm. Onların hansı addımlar atacağını gözləyirəm. Bunların hamısı Çoban Akifin, Hacı Mazanın işləridir. Çoban Akif bizdən 300 hektar torpaq istəyib, verməmişik. Bundan əvvəl 360 hektar ərazini zəbt edib. İkinci dəfə imkan vermədik. İndi əvəzinə çıxmaq üçün haqqımda belə böhtan və uydurmalar yayır. Statın sonu. Bir dənə zavod yox, fabrik yox, işdə iş yerimiz yoxdur. Baxdığımız həm banka girib bir iki mal qoynalıb, otarqa yerimiz yoxdur, əlimizdən alınıb. Ona görə xahiş edirik ki, bizim yerimizi özümüzə qaytarsınlar. Artıq dərəcədə xahiş edirik. Bu da olmasa gedib qonşu dövlətdən müraciət edəcəyik. Sıxacaq istəyəcəyik. Tədbir görəcək. Görsün. Qardaş, bizim kəndinə şəxsən o adam düşmən siyasət aparır. Qaz sayğacları yerli əhaliyə verməyibdir. Kənddə bu saat qaz yoxdur, su yoxdur, yol problemi çox bərbat vəziyyətdədir yollarımız. Bu saat elə bir kəndlər yoxdur ki, Daşkəsəndə aldı olmasın. Yalnız o istirahət küçəsi hesab olunan Xoşbulaq kəndinin yolu asfalt deyil. Bax, belə bizi adınaxacaq vəziyyətdəyik. Yol cənab başçıdan bizim çox etirazımız var. Gəlmişik bu gün səsimizi prezidentimizə çatdırmağa, prezidentin xanımına çatdırmağa. Kanal 13 olaraq Əhəd Abiyevin varidatını araşdırarkən 30-dan çox siyah əldə edə bildik. Ötən aylarda jurnalist araşdırması kimi yayımlanan siyahının bir qismi ilə sizləri tanış edək. İcra başçısının şəxsi mənzilləri. Daşkəsən rayonu 20 Yanvar küçəsi ev 8 ünvanında mənzil. Nəsimi rayonu Səməd Vurğun küçəsi ev 58 ünvanında mənzil. Nərmanov rayonu Qaşqay küçəsi ev 102 ünvanında mənzil. Nərmanov rayonu Qaşqay küçəsi 100 ünvanında yerləşən 20 sota yaxın torpaqda inşa etdirdiyi 4 mərtəbəli villa. Gəncədə, Göygöldə mənzilləri, bağ evləri. Badamdarda 3 ədəd villa. Qaradağ rayonunda milyonlarla manat qiyməti olan bağ evi. Qaxda, Nabranda, Xaçmazda, Qubada istirahət mərkəzləri və otellər. Abiyevlərin obyekt və əmlaklarının siyahısı. Masallı şəhərində keçmiş Raykop İttifaqa məxsus 2 mərtəbəli bina, 0,23 hektar ərazisi ilə birlikdə 27 fevral 2004-cü il tarixdə Əhəd Abiyevin qardaşı Abiyev Səməd Mikayıl oğlunun adına özəlləşdirilib. Əvvəllər Dövlət Sosial Müdafiə Fondunun Masallı rayon şöbəsinə icarəyə verilib. Masallı şəhər Həmid Sultanov küçəsində köhnə yanacaq doldurma məntəqəsi və dəyirman 0,50 hektar torpaq sahəsi ilə birlikdə 28 iyun 2004-cü il tarixdə Abiyevin qardaşı Qadir Abiyevin adına özəlləşdirilib. Əvvəllər Azər Altay qardaşları daş bazarı kimi fəaliyyət göstərib. Masallı şəhərində yerləşən köhnə agrokombinatın 3 mərtəbəli binası 0,133 hektar torpaq sahəsi ilə birlikdə Abiyevin qardaşı Nadir Abiyevin adını özəlləşdirilib. Həmin binada Dövlət Torpaq və Xəritə Çəkmə Komitəsinin Masallı şöbəsinin yerləşməsinə və həmin vaxt Nadir Abiyevin torpaq şöbəsinin müdiri olmasına baxmayaraq, bu bina dəyərindən çox-çox aşağı qiymət özəlləşdirilib və şöbənin işçiləri bu binadan çıxarılıb. İsti su zonasında yerləşən keçmiş Mətləb Bulağı istirahət mərkəzi əvvəlki sahibindən qanunsuz və təzyiq yolu ilə alınaraq Abiyevlərin mülkiyyətinə keçirilib. Eləcə də isti su zonasında 10 hektar ərazidə yerləşən Türkan Sağlamlıq Mərkəzi əvvəlki sahibi Adəm Nüsrətovdan qanunsuz və təzyiq yolu ilə alınaraq Abiyevlərin mülkiyyətinə keçib.
Masallı şəhərində 0,20 hektar torpaq sahəsi 22 dekabr 2005-ci il tarixdə Səməd Abiyevin qaynı Tağıyev Mirinin adına sənədləşdirilib. Masallı şəhərində köhnə çörək kombinatı 0,70 hektar torpaq sahəsi ilə birlikdə Abiyevin yaxınlarından sayılan Piriyev Məhməd Bağrın adına özəlləşdirilib. Sonradan həmin yer Əhəd Abiyevin ən yaxın adamı olan 70 saylı Masallı Şəhər Seçki Dairəsinin əvvəlki sədri Elxan Məhmədovun adına sənədləşdirilib. Masallı şəhərində 0,60 hektar torpaq sahəsi 5 dekabr 2005-ci il tarixdə Abiyev Nadirin yaxın qohumu Eyvazov Fərhad Salihoğlunun adına sənədləşdirilib. Masallı şəhəri Dalışxanov prospektində 0,10 hektar torpaq sahəsi Abiyev Nadir Mikayloğlunun adına sənədləşdirilib. 320 kvadrat metr dükan yeri Nadir Abiyevin kürəkəni Nadirov Manav Abuoğlunun adına 25 mart 2002-ci il tarixdə sənədləşdirilib. Masallı şəhərində 130 kvadrat metr dükan yeri 10 oktyabr 2002-ci il tarixdə Nadir Abiyevin oğlu Abiyev Siyab Nadiroğlunun adına sənədləşdirilib. Xançınar bazarının arxasında yerləşən 3,15 hektar torpaq sahəsi 4 mart 2005-ci il tarixdə Nadir Abiyevin adına sənədləşdirilib. Univermaq binası 0,19 hektar ərazisi ilə birlikdə Səməd Abiyev, Raykop İttifaqın müdiri işləyərkən orada mühasibi işləmiş Abiyevlərin yaxın adamlarından olan Məmmədov Əhməd Məmmədağaoğlunun adına 12 fevral 2007-ci il tarixdə dəyərindən çox aşağı qiymət özəlləşdirilib. Balatəklə kəndi ərazisində 6 hektar torpaq sahəsi 15 may 2006-cı il tarixdə Əhəd Abiyevin qardaşı oğlu, Dövlət yol polisində məsul vəzifədə çalışan Abiyev Kemal İsrafiloğlunun adına sənədləşdirilib. Sonradan bu torpaq sahəsi Masallının isti su ərazisində yerləşən İslam Bulağı İstirahət Mərkəzinin yerləşdiyi ərazi ilə qeyri-qanuni dəyişdirilib. Masallı şəhərində 0,34 hektar torpaq sahəsi və 150 kvadrat metr dükan yeri Əhəd Abiyevin əmisi nəvəsi Alışov Xalid Nizamioğlunun adına sənədləşdirilib. 114 kvadrat metr dükan yeri 2 dekabr 2003-cü il tarixdə Əhəd Abiyevin əmisi oğlu Alışov Nizami İskəndər oğlunun adına sənədləşdirilib. Masallı şəhərində Xan Çınar bazarının yanında 0,10 hektar torpaq sahəsi Abiyev Nadir Mikayl oğlunun adına sənədləşdirilib və daha sonra satılıb. 72 kvadrat metr dükan yeri 25 avqust 2004-cü il tarixdə Abiyev Nadirin qaynı Qasımov Bahəddin Qafuroğlunun adına sənədləşdirilib. 0,20 hektar torpaq sahəsi 10 iyul 2001-ci il tarixdə Əhəd Abiyevin bacısı oğlu Salmanov Tapdıq Müzəffəroğlunun adına sənədləşdirilib. 170 kvadrat metr dükan yeri 30 noyabr 2001-ci il tarixdə Əhəd Abiyevin əmisi oğlu Alışov Nizami İskəndəroğlunun adına sənədləşdirilib. Masallı şəhərində 400 kvadrat metr dükan yeri 30 oktyabr 2002-ci il tarixdə Qadir Abiyevin qaynı İsmailov Tahir Sahibəli oğlunun adına sənədləşdirilib. Və bütün bunlar tam siyahı deyil. Əhəd Abiyevin yüksək vəzifələrdə çalışan qohumları da xeyli saydadır. Qardaşı Zəfər Abiyev, Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsində Şöbə Müdürünün müavinidir. Qardaşı oğlu Nəriman İbrahim oğlu Abiyev, Bakı İnzibati Məhkəməsinin hakimidir. Qardaşı Qadir Abiyev, Astara Gömrük məntəqəsinin əməkdaşıdır. Digər qardaşı Nadir Abiyev isə uzun müddət Masallı rayon icra hakimiyyətinin başçısının birinci müavini vəzifəsində çalışıb. Qardaşı oğlu Heydər Abiyev, Dövlət Təhlükəsizlik Xidmətinin Quba rayon şöbəsinin rəisi olub. Həm də o, sabiq Nəqliyyat Naziri Zivən Məmmədovun başçısının kürəkənidir. Qardaşı oğlu Abiyev Kamal İsrafiloğlu Dövlət Yol Polisində məsul vəzifədə çalışır. Digər bir qardaşı Səməd Abiyev Masallı Telekommunikasiya Qovşağının rəisidir. Daha bir qohumu Abiyev Seydullah Vəlioğlu 64 nömrəli mənzil kommunal istismar sahəsinin rəisidir. Bütün bunlara baxmayaraq cənab Abiyev onun haqqında araşdırılma aparılması üçün Dövlət Təhlükəsizlik Xidmətinə müraciət etdiyini də bəyan edir. Görəsən hansı üzlə? Lətfəsi Əhəd müəllimdən uzaq. Belə bir deyim var, keçinin vaxtı çatanda buynusunu çobanın çomağına sürtər. Kanal 13 olaraq yazıda adı keçən şəxslərin mövqeyini dinləməyə və dərc etməyə hazırıq.
Thank you.